Xan, Real Partiyasının rəhbərliyində təmsil olunan Elkin Qədirli bu yaxınlarda yazdığı statusla belə deyək, böyük müzakirə səbəb olur. Demək onun siyasi məhbuslar və aclıq edənlərə bir belə deyək, bir xahiş edib ki, aclığı dayandırın. Ərzədir, nədir? Yazın, çıxın. Kimsənin sizi qınamağa haqqı olmayacaq. İşi boş rejimə qarşı əqidə davası aparmazsa. Bildiyimiz kimi sizin də həyat yoldaşınız jurnalist fəaliyyətinə görə dəfələr həbs olunub və hələ də indi də həbsdədir. Ümumiyyətlə sizin Elkin Qədirlinin bu çağırışına münasibətiniz necədir? Həqiqətən mi haqlıdır? Əvvəla salam, təşəkkür edirəm dəvətiniz üçün. Sualınıza bir qədər istəyirəm ətraflı cavab verəcəm. Bir siyasi məhbus ailəsi kimi təbii ki cavab verəcəm və Əfqan Sadıqovun həyat yoldaşı kimi, çünki Əfqan Sadıqov dəfələrlə siyasi məhbus həyatı yaşayıbdı, həbsdə olubdu, hal-hazırda da həbsdədir. Ümumiyyətlə, bütün yəni, partiyalarımı deyim, yəni, olduqan siyasətçilərimi deyim, mənim üçün fərq etmir, hər birinə hörmətim var, hər birinin şəxsi fikridir, onların fikrinə də hörmətim var və hörmətlə yanaşıram. Bu, onların siyasi baxışımı deyim, siyasi düşüncəsini deyim, yəni, öz şəxsi fikirləri və hörmətim var hər birinə. Ancaq təbii ki, mənim özümün daha fərqli bir baxışım var və Əfqanın da özünün fərqli bir baxışı var. Çünki bu prosedurları keçmişik və bunu yaşamışıq. Dəfələrlə olubdur, Əfqanla bizim aramızda söz, bununla bizim sözümüz də olubdur, yəni danışmışıq bu məsələləri də. Və mən xatırlayıram, Əfqan 2015-ci ildə həbs həyatı başlayıbdır və xatırlayıram bizim danışıqlarımızı Əfqanla ki, mən istəmirdim Əfqan əziyyət çəksin, bir siyasi məhbusun həyat yoldaşı kimi iki körpə uşaq var ortada, istəmirdim uşaq atasından ayrılsın. Yəni, hər cürə düşünmüşük o zamandakı bunları ki, yəni, həbsdə qalmasın Əfqan. Təbii ki, mübarizə aparan bir insanın mübarizə yolu varsa, mənim özümün də başıma gəldi, bu, necə deyim, demokratiya, azadlıq, söz azadlığı yoxdur deyə yəni biz bunu yaşayırıq, dəfələrlə də yaşamışıq. Və Əfqanla biz bu söhbəti edəndə mən istəyirəm Əfqanın fikirlərini çatdırım. Yəni, amma ayrıqda hər kəsin fikrinə hörmətim var. Danışanda ki, yəni bu orada mübarizə aparmasın, yəni orada yəni qalmasın, çıxsınmı falan belə bir danışığımız olmuşdu. Və o zaman Əfqan 2-3 cümlə ilə bunu mənə demişdi ki, mənim statusumda bunu mütləq paylaş, amma özü həbsdə idi. Və həmin cümlə bundan ibarət idi. Harada görünür ki, günahsız günahkardan nəsə rica mı etsin, nəsə xahiş mi etsin, nəsə əf mi istəsin, yəni harada görürəm. Bu, təbii ki, Əfqanın fikridir, mən də onun fikrini dəstəklədim o zaman, onun arxasında durdum, yanında oldum. Və mən düşünürəm ki, hər kəsin özünün mübarizə yolu var, hər kəs də mübarizəsini bir üslubla aparır. Və mən belə fikirləşirəm, Əfqan nə qədər həbs həyatı alsa da, o heç bir zaman öz mübarizəsində həbsdən qorxub geri çəkilən insan deyil. Xanımlar bir qədər belə deyək, humanist olur və həbsdir, zorakılıq, belə şeylərdən belə deyək, qaçırlar. Sizin ümumiyyətlə bir həyat yoldaşı kimi Əfqandan xahişsiz olubmu ki, yəni ya bu fəaliyyəti dayandır və ya elə işdəki bir də həbs olunma, yəni ailəni başsız qoyma deyə? Açıq deyim, mən Əfqandan fəaliyyəti dayandır, ailəni başsız qoyma deyə belə seçim qoymamışam. Mən Əfqanın yanına gəlmişəm, onunla birlikdə bu mübarizəni aparırıq. Təbii ki, mənim işim nədir, mənim köməyim nədir? Mənim işim odur ki, çəkilişlərimi edim, mənim işim odur ki, hansısa bir haqsızlıq görərəmsə onu göstərərəm, yəni öz peşəmi icra edərəm də. Bu cürə Əfqanın yanındayam, yəni ona bu seçimi mən qoymamışam. Əksinə, özüm gəlmişəm və özüm də hiss edirəm ki, və başıma gələnlərdəki çəkilişlərdə çox özüm də zorakılıqla qarşılaşıram, özümü də aparıblar, məsələn, 3-4 dəfə belə olub ki, bölmədə saxlayıblar. Amma bu məni heç də qorxutmadı. Çünki bilirəm ki, tutduğum yol haqq yoldur, yəni belə bir şeylərdən qorxulub çəkilim, qalım yox. Əksinə, ona dəstək oluram, hər zaman yanındayım və hər zaman da yanında olacağam. Siz bir neçə gün öncə polis tərəfindən saxlanmışdınız. Səbəb nə idi və sizə bölmədə nə dedilər? Baxın, elə məsələni bunu xatırlatmağınız çox gözəl oldu. Mən azad sözdən danışdım ki, yəni, fikir və söz azadlığı olmalıdır. Mən orada jurnalist kimi çəkiliş edirdim, amma mən sıravi bir insan kimi də çəkiliş edə bilərdim. Yəni, heç bir qanunu pozmadan, təxribat xarakterli suallar təbii ki, olmaz. Yəni, ola bilsin ki, kimsə qəsdənsə təxribat törətməkdir, bunu olmaz, bu yol verilməzdir. Siyasi məhbusların aclıq keçirməsi aksiyası və Mehman Hüseynov başda olmaqla belə bir sual qoymuşdum və insanların fikrini
alırdım. Çox ehtiyatla, insanlara çox ehtiyatla yanaşıram, istəməyəni çəkmirəm. Hətta kimsə mənə acıqlı cavab versə də, mən gülümsəyərək keçirəm, mən işimi görürəm. Və bunu edən zaman mənə polis yaxınlaşdı, mənə çox böyük təzyiq göstərildi. Üzərimə çox polis gəldi. Təsəvvür, ona yaxın polis əməkdaşı üzərimə gəlmişdi. Parkın içində mən onların yerinə mən utandım ki, hətta yəni mən nə etmişəm ki? Yəni bu nə deməkdir? Bu zorakılıqdır, jurnalistikaya zorakılıqdır, insanlığa zorakılıqdır. Və mənə dedilər ki, bölməyə. Əvvəlcə getmək istəmədim. Sonra zorla o qoluma sürməsinlər deyə bildim ki, o sonu o olacaqdı. Getdim, sonra da bir maddə açmasınlar ki, polisə müqavimət. Getdim, barmaqlarını belə tutmadılar ki, belə gedək. Yəni, özüm sərbəst şəkildə getdim, sonunu bilərəkdən ki, yəni bu olmasın deyə ki, zorakılıq lap məni sürməsinlər. Özüm getdim, 3 saat bölmədə oldum, izahatımı yazdım ki, mən heç bir qanunu bozmamışam, heç bir, yəni ancaq peşəmi yerinə yetirmişəm. Və onlar da polis əməkdaşı özü mənə dedi ki, suallarınızı elə sual seçin ki, yəni ki, bir təxribat xarakterli falan dedim, mən ancaq peşəmi yerinə yetirirəm, təxribat falan, ümumiyyətlə fikrim yoxdur, mənim ölkəmdir, mənim vətənimdir, mən nəyə görə öz vətənim və ölkəmə təxribat etməliyəm ki, yəni bu mümkün deyil.